Ə, salam, hər vaxtınız xeyir. Bu gün sizinlə Instagram səhifəsində veriştdiyimiz bir neçə sualın izahını bölüşəcəm. Vaxt itirmədən suallarımıza başlayaq. 1-ci sualda deyilir ki, ə, bu reaksiyanın oksidləşmə induksiya reaksiyası ola bilməsi üçün M, A, N və B hansı qiymətlər almalıdır? Ə, reaksiyanı təhlil elədiyimiz zaman görürük ki, M və N qiymətləri X atomuna Y ise A ve B var. Yani A ve B Y aitti. M ve N ise X aitti. Yani a, belə deyək də M'in X M'den X N'e gəlir. Düzdür. N ilə də, N ilə də belə yazmaya kısa konkret yazıl. X M'den X M'den gəlir X N'e. Y A'dan gəlir Y B'ye. Məhiyyət nədən ibarətdir? Ümumiyyətlə oksidləşmə-reduksiya reaksiyalarında oksidləşdirici və redüksiyaedici maddələr var. Bunları bilirik. Oksidləşdirici elektronu alır, redüksiyaedici isə elektronu verir. Bunu bilməliyik ki, oksidləşmə-reduksiya reaksiyalarında redüksiyaedici oksidləşmə-reduksiyaedicinin verdiyi elektronları oksidləşdirici alır. Oksidləşdiricinin aldığı elektronlar, yəni başqa yerdən gəlmir, redüksiyaedicidən gəlir. Ona görə də əgər burada bir a prosesdə, bir prosesdə elektronun alınması baş veribsə, eyni də digər prosesdə də elektronun verilməsi baş verməlidir. Eyni anda, yəni a 2 prosesdə də elektronun alınması və ya digər iki prosesdə elektronun verilməsi prosesi baş verə bilməz. İndi variantları təhlil eləsə, a variantına baxırıq. M müsbət 2-dir. Yəni müsbət 2-dən, müsbət 2-nə. Bunu şriftlərlə yazacağam ki, daha gözəl görünsün. Müsbət 2-dən gəlib ə n 0-a və a-dan b-yə 0-dan 0-dan gəlib -2-yə. -2-yə. Baxdığımız zaman görürük ki, ə, birincisi x-ə aiddir. Və onda yazıram, birincisi x-ə aiddir, ikincisi y-ə aid olmuş olacaq. Baxığımız zaman görürük ki, x müsbət 2-dən x 0-a gəldiyi zaman nəyin 2 elektron alır. n ilə y də 0-dan -2-yə getdik zaman yenə də 2 elektron almış olacaq. Yəni hər iki prosesdə elektron alınması baş verir. Amma biz dedik ki, bu şərtin ödənməsi üçün bu reaksiyanın oksidləşmə-reduksiya reaksiyası ola bilməsi üçün bir prosesdə elektron alınmalı, digər prosesdə elektron verilməlidir. Deməli, A variantındakı şərt ə, ödənmədi. Gəldik digərinə. A, deməli, digərini yoxluyuruq. İndi B variantını. B variantında ə x deməli nədir? müsbət 2-dən gəlir. x müsbət 2-dən gəlir. a müsbət 4-ə y isə a 0-dan 0-dan gəlir -2-yə. Bura baxdığımız zaman görürük ki, x bir atomu a, x ümumiyyətlə 2 elektronu a, verib, y isə 2 elektronu alıb, eyni saydadır. Bağladıncı. Oksidləşdiricinin aldığı elektronlar, redüksiya edicinin verdiyi elektronlardır. Burda da bir irinksiyädicidir, yəni x elektronu verib redüksiyädicidir, y isə oksidləşdiricidir. Ona görə də doğru cavabımız burada olacaq, B variantı. Digər variantları da təhlil eləsək, baxırıq. 0-dan gəlib müsbət 2-yə elə deyil. 0-dan müsbət 2-yə nə demək idi? 2 elektron verib, -2-dən də 0-a gəlməndi, yenə 2 elektron vermiş olacaq. Yəni hər ikiləldə elektronun verilməsi düzgün deyil. Birində verilirsə, digərində elektron alınmalıdır. D variantında. Müsbət 4-dən gəlib müsbət 2-yə 2 elektron alıb, 0-dan mənfi 2-yə yenə 2 elektron alıb. Yenə də doğru ə, deyil. Burada müsbət 2-dən gəlib müsbət 4-ə 2 elektron verib, ə, mənfi 2-dən gəlib 0-a burada da 2 elektron ə, verilib. E, yəni birində ə, veribsə, digərində elektronun alınması prosesi baş verməlidir. Doğru cavab B variantı olacaq. Növbəti sualımız ə, deməli oksidləşmə-reduksiya reaksiyaları ilə bağlıdır və burada əmsalın NO2-nin əmsalını müəyyən etmək tələb olunur. Biz də bu reaksiyada oksidləşmə dərəcəsini dəyişən elementləri müəyyənləşdirəcəyik. Ə, kürdün oksidləşmə dərəcəsi burada -2-dir. Arsenin oksidləşmə dərəcəsi ə, deməli -2-dirsə bunda müsbət 3-dür. Daha sonra burada ə, ə, müsbət 3 olandan sonra arsen müsbət 3 olandan sonra ə, burada baxırıq azot müsbət 5-dir. İndi reaksiyanın sağ tərəfinə baxırıq. Arsen burada ə, -2, müsbət 3, burada müsbət 5-dir. Şükürd burada ə, müsbət 4-dür. Azot burada NO2-nin tərkibində azot müsbət 4-dür. İndivizdə oksidləşmə redüksiya reaksiyalarında elektron balanslı üsulu ilə əmsallaşdırma zamanı oksidləşmə dərəcəsinin dəyişən elementləri lazımdır. Birinci arseni bilirik. Arsen müsbət 3-dən gəlir. Arsen müsbət 3-dən gəlir. Arsen müsbət 5-ə. Kükürd a, mənfi 2-dən gəlir. Kükürd müsbət 4-ə. Daha sonra azot müsbət 5-dən gəlir. Hə, azot müsbət 5-dən gəlir. Azot müsbət 4-də. Ümumiyyətlə burada baxırıq. Arsen 3-dən 5-ə gəlmək üçün 2 elektron verməlidir, minus 2 elektron. Kürd mənfi 2-dən müsbət 4-ə gəlmək üçün 6 elektron a, verməlidir. Minus -6 elektron yazacağıq, çünki -2-dən 4-ü çıxanda -6 qalır. A, burada da müsbət 5-dən müsbət 4-ü çıxanda müsbət 1, yəni 1 elektron almalıdır. İndi bunların indekslərini, əmsalları kimi nəzərə alsaq, arsenin indeksində 2-dir, yəni 2 əmsal götürəcəyik. Burada şükürdün indeksində 3 var. Əmsal kimi götürəcəyik, yəni atom saylarını nəzərə almaq lazımdır, çünki bizim bura yazdığımız Elektron sayı yalnız bir atom üçün keçərlidir. Biz reaksiyada ümumi atomların sayını da nəzərə almalıyıq. Azotun bir atomu ilə bir elektron alıb, doğrudur. İndi burada əsas məsələ nədir? Baxın, oksidləşdirici və redüksiyadır. Burada demək oqsiləşmə dərəcəsini dəyişən 3 ayrı element var. Biz orada oksidləşdiricilər, oksidləşdiricilərin belə deyək, aldığı elektronları bir götürürük və ya redüksiyəcilər varsa, redüksiyəcilərin verdiyi elektronları toplayırıq, amma oksidləşdiricinin verdiyi elektronları ayrıca yazırıq. Yəni redüksiyecilər cəm yazılır, oksidləşdiricilər ayrıca bir cəm yazılır. İndi burda baxırıq hansılar redüksiya edir, hansılar oksidləşdiricidir. A təhlil etdimiz zaman görürük ki, arsen və kürd elektron verdiyinə görə redüksiya edicidir, azot isə oksidləşdiricidir. Yəni bir elektron alıb. İndi 2-ni 2-yə vurduğumuz zaman arsen cəmi 4 elektron arsencəmi 4 elektron ə, verib şur 3ü 6-ya vurduğumuz zaman 18 elektron vermiş olacaq. Bunun cəmi deyilir bizdə 22 elektron. Ə, azot elə 1i 1 elektron, bir atom elə 1 elektron verə bilər. Azotda 1 yazacağıq. E, Danosp 1 yazacağıq. Bunların yerini dəyişdiyimiz zaman ə, 22 ilə ümid edirəm bu 1in hardan gəldiyi məlum olmadı amma ya ə, yəni bura 22 gedəcək. Bura 1 gedəcək. Yerini dəyişdiririk tarfaş şəkildə. Bura 1 yazırıq, bura da 22 yazırıq. Yəni a, indi bu 22 və bu 1 hara yazılacaq məsələsi. Burda məhsulların qabağına yazaq, onda atənləyimiz düz alınacaq. Necə? Baxın, 1-i 22-nin yazsaq, əgər nitrat turşusunun qarşısına, 22 nitrat turşusunun qabağına yazsaq, 1-i də yazaq. Arsenul finin qarşısına sol tərəfdə 2 arsen var. Ümumiyyətlə biz əmsallaşdırma prosesində birinci metallar, daha sonra qeyri-metallar, daha sonra hidrogen, daha sonra da oksigenin saylarını bərabərləşdiririk. Yəni ardıcılıq bu şəkildədir: metal, qeyri-metal, hidrogen və oksigenlər. Birinci metal baxırq metallara. Əslində arsen metal deyil, amma yəni qeyri-metallardan da ilkincə bu tip az rast gəlinən yəni, elementlərə baxa bilərik. Arsen solda 2 ədəd olduğu üçün sağda da 2 ədəd olmalıdır. Ona görə də ə, bunun qabağına 2 atırıq. Arseninat turşusudur bu. 2 atırıq bunun qarşısına. Şükür sol tərəfdə 3 ədəddir. Sağda da 3 ədəd olması üçün şükür 4 oksidin qarşısına 3 atırıq. Daha sonra azot sağda ə solda 23 ədəddi. Solda da 22 ədəd domatası üçün NO2-nin qarşısına da 22 qoyuruq. İndi baxırıq hidrogen. Baxın, metal və qeyri-metallar bitəndən sonra hidrogen daha sonra oksigen. Hidrogen burada 22 ədəddir. Sol tərəfdə, sağ tərəfdə isə burada 6 ədəd. 6 ədəddi yerdə qalır. Nə qədər? 16. 16 olması üçün də suyun qabına 8 atacağıq. Oksigenlərin sayı da deməli 66 olmalıdı. 66 olmuşdur. Burda 8 14, o da 44. 14 u da 44, 48, o da 8 58 18 66 olmuş olacaq. Deməli reaksiyan sağla, sol tərəfi bir-birinə bərabərləşdi. Uyğunluq uyğun olaraq əmsallar ardıcılıqla 1 22 deməli 2 3 22 və 8 olmuş olacaq. Bizən N12-nin əmsalını istəyir. N12-nin qabağında 22 olacaq. Doğru cavab B variantı. Daha sonra növbəti sualımızda ə, bizdə x və y elementləri verilib və x və y-nin elektron konfiqurasiyalarına əsasən ə, onların nəmə gətirdiyi birləşmələrdə maksimum oksidmə minimum oksidmə dərəcələrinə əsasən redüksiyici və yalnız redüksiyici və yalnız oksidləşdirici olduqlarını müəyyənt etmək. Baxtı o zaman görürük ki, X-in elektron konfiqurasiyası necədir? 2s2 2p4, yəni 6-cı qrufda yerləşir. Y-nin elektron konfiqurasiyası 3p3-dür, yəni 5-ci qrufda yerləşir. 3s2-ni yazmayıblar. O, yəni əzralmaq lazımdır. 3s2 3p3 5-ci qrufda yerləşir. 6-cı qrufda yerləşən elementin maksimum oksidləşmə dərəcəsi müsbət 6, minimum oksidləşmə dərəcəsi mənfi 2. Lakin 2s2 2p4 ə elektron konfiqurasiyası oksigenə aid olduğu üçün oksigenin minimum oksidləşmə dərəcəsi mənfi 2-dir, -də düzdür. Amma maksimum oksidləşmə dərəcəsi müsbət 2 olmuş olacaq. Ə y-də 5-ci qrupda olduğu üçün maksimum oksidləşmə dərəcəsi müsbət 5. Minimum oksidləşmə dərəcəsi isə ə, deməli 5-dən 8 çıxacağıq, mənfi 3 olmuş olacaq. <laughs> mənfi 3 olmuş olacaq. Ənfull oksitləşmə dərəcələrinə əsasən, hansı ki, həm x-də həm də y-də ayrı-ayrılıqda -ayr çıxartdıq minimum və maksimumlarını, onların hər birini ayrı-ayrılıqda bu maddələrdə nəzərə ala bilərik. İlk öncə başlayırıq kalsium y3-dən. Kalsium 3y-də, kalsium 3y2-də müsbət 3 yox, mənfi 3 oksidləşmə dərəcəsi göstərəcək y. Daha sonra x flor2-də, x flor2-də diyor həmişə mənfi bir oksidləşmə dərəcəsi göstərdiyi üçün x-in oksidləşmə dərəcəsi müsbət 2-dir. Düzdür? Müsbət 2-dir. Daha sonra y ə, 3 oksid. Baxın y 3 oksid. y-nin oksidləşmə dərəcəsi cədi budur. Müsbət 3 oksidləşmə dərəcəsi göstərir. Daha sonra natrium 2 x2. Natrium müsbət 1, x də buradan mənfi 1 olacaq. Daha sonra maqnezium x Ya yalnızsa, maqnezium x istə maqnezium +2-dir, x də -2 olacaq. X-in yalnız, baxın variantları bir-birini təhlil eləyək. X-in yalnız redüksiyaedici olduğu, yəni redüksiyaedici minimum oksidləşmə dərəcəsi olur. Yox, daha çox minimum oksidləşmə dərəcəsi olur. Redüksiyaedici artıq <coughs> elektronu verməlidir. Oksidləşdirici elektronu ala bilər, amma redüksiyaedici elektronu verməlidir. Ona görə də minimum oksidləşmə dərəcəsində hansıdırsa, onu ə redüktici götürürük. X-in minimum oksidləşmə dərəcəsi -2-dir. X-in -2 olduğu ə, birləşmələr bir maqnezium X-dir. Ə bir də buradan solacaq. Başqa X-in -2 olduğu yoxdur. X-in +2 olduğu da yalnız XF2-dir. Burada yalnız redüktici, baxın Y-r y yazıram. X yalnız redükticidir. Amma X burada XF2-nin dərcibində yalnız oksidləşdiricidir. Nə üçün? Çünki minimum yox a maksimum oksidləşmə ədəci göstərir. Artıq mənfi e müsbət 2 oksidləşmə ədəci olduğu üçün maksimumdur. Bu ondan ona elektron verə bilməz. Artıq elektron almalıdır. Yəni yalnız oksidləşdirici olur. Oksidləşdiricilər elektron alırlar. Deməli yalnız oksidləşdiricidir. gəldik y-y e, müsbət 5 yalnız oksidləşdirici. Müsbət 5 yoxdur. Mənfi 3-ə baxırıq. Y ki mənfi 3 olduğu e, birləşmə yalnız birincisidir. Burada da yalnız reduksiya edici olacaq. Deməli, uyğun olaraq 1, 2, 3, 4 və 5-ci maddələrdir. Bunlar 1 və 5 olacaq yandırıcı redüksiyici, 2 olacaq yalnız oksidləşdirici. Doğru cavab A variantı. Həkisualanın okay, izahı bu qədər. 3 əsas ə, sualımız vardı. Biraz çox məhəl eləli idi. Ümid edirəm izahı hər birinizə faydalı oldu. Ə, daha çox ə, sual izahı üçün ə kanalıma abunə olmağı, videoları bəyənməyi, şərh bildirməyi unutmayın. Hər birinizə uğurlar.